Dostlar, sabah 09:35-də yenə sizin qarşınızda olacaq. Qonağımız kimdir, sual versəz. Təbii ki, biz Maqlı ilə əlaqə saxladıq. Maqlı ki, mən bu paltardan çıxa bilmərəm efirə. Əlbəttə ki, cırtdan olmalı idi qonağımız. Cırtdan da div buraxmayıb hələ ki. O ki, qaldı tıx-tıx xanıma. Tıx-tıx xanım son zamanlar çox-çox gəzir həqiqətən. Elə bu qonaq, o qonaq. Tək ümid, təbii ki, Şaxta babayıdır. Şaxta babayıdır. Şaxta babayıdır. Sezon qabağıdır deyə mən sizə xəbər eləyərəm. İndi sabahları görək. Onlardan xəbər olsa, ayrı bir də 3:50 verilişində Şaxta baba və Maqlı qonaq olacaq.